Assalamu alaykum və rəhmətullah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Və salatu və salamu alə Rasulillahil əmin. Habibi ilahina və təbibi nüfusina Əbil Qasimil Mustafa Muhammed. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين المكرمين أوصيكم ونفسي بتقوى الله size ve özüme ilahi takvaya riayet etmeyi tövsiye ederim. Dünən Hazreti Aleyhisselam'ın mevlut gününü qeyd elədi. Bugün de məsciddə dünən məclis olmadığından bugün bu mövzuya toxunmaq istəyirəm. Hansısa bir təzə söz danışmaq fikrim yoxdur. Əleyhissalamın fəzilətlərini bir daha yad eləmək istəyirəm. Fəzilətlərini desək böyük çıxar, fəzilətlərinə işarə eləmək istəyirəm sadəcə. Həzrəti Əleyhissalam haqqında danışmağa söz çoxdur. Fikirləşmişəm mən elə bu mövzunu hazırlayarkən düşündüm ki, bir gün, bir neçə gün gələcəkdə Allah qismət eləsə, Əleyhissalamın şəxsiyyətini təhlil eləmək məqsədi ilə cümələr söhbət eləyərik. Ya Ramazan ayının cümələrində, ya qeyri vaxtlarda baxarıq. Yəni, mən baxdım ki, nə qədər mövzular var ki, Əleyhissalamla bağlı, indiyə qədər lazımı şəkildə təhlil olunmayıb. Amma bugün sadəcə onun fəzilətlərinə işarə eləmək istəyirəm. İmanın şöbələrindən biri, imanın belə deyək, hissələrindən, şərtlərindən, şöbələrindən biri Allah övliyalarının fəzilətinə inanmaqdır. Allah övliyalarının fəzilətinə gərək iman gətirəsən, o fəzilətləri biləsən yox, onlara iman gətirəsən, inanasan. Və Allah övliyalarının da Peyğəmbərimizdən sonra ən üstünü Həzrəti Əleyhissalamdır. Bugün Əleyhissalamın fəzilətlərinə inanmaq haqqında danışmaq istəyirəm. İman gətirmək haqqında danışmaq istəyirəm. İman nədir? İman qeybə inanmaqdır. Qeyb yəni pərdə arxası. Biz gördüyümüz şeylərə iman gətirmirik, çünki görürük. Onu artıq iman gətirmək lazım deyil. İman o şeylərə aiddir ki, onu biz görmürük, pərdə arxasındadır, qeybdədir. Ona görə biz iman gətirməliyik o qeybdə olan şeylərə. Biz Allaha iman gətirməliyik, çünki Allahı gözlə görmürük. Qeybə iman gətirməliyik, axirətə iman gətirməliyik, çünki onu gözümüzlə görmürük. O cümlədən övliyaların fəzilətinə də iman gətirməliyik. Siz deyə bilərsiniz, axı övliyaları görür insanlar. Onlar insanların içində yaşayır. Bunun harası qeyb oldu? Məsələ burasındadır ki, biz övliyaları görürük, onların əməllərini görürük. Amma onların əməlləri heç də onların fəzilətlərini tam şəkildə ifadə eləmir. Biz Əleyhissalamın bir çox yaxşı əməllərini görə bilərik, barəsində oxuya bilərik, təhlil edə bilərik. Deyə bilərik ki, filan əməli edən adam gör nə qədər fəzilətli adamdır. Amma bunu qeyd eləmək istəyirəm ki, bunların əməlləri fəzilətlərindən ancaq bir hissəsinin üzərindən pərdəni çəkir. Əməl fəziləti tam şəkildə ortaya qoymur. Fəziləti əməl bir balaca, bir pəncərə açır ki, fəziləti görək. Onların fəzilətini tam dərk eləmək əməllərinə baxmaqla kifayət eləmir. İmana bağlı məsələdir. Onların fəzilətlərini qəbul eləmək imana bağlı məsələdir. İnsanın imanı ilə əlaqəli məsələdir. İnsan Əleyhissalamı tanımaq üçün təmizlənməlidir ki, tanısın. Kitab oxumaqla məlumat əldə edə bilərik. Amma kitab oxumaqla biz onları tanıya bilmərik. Onları tanımaq iman kateqoriyasına aiddir. Daxili təmizlənmə tələb eləyir. Təmizləndikcə tanıya bilirik fəzilətlərini.
Təmizlənməsək, 100 dənə hədis eşitsək barəsində, 100 dənə xeyir əməllərini görsək, belə fəzilətini tanımayacaq. Fəzilətinə inanmalıyıq, iman gətirməliyik. Onların fəziləti pərdə arxasındadır. Əməl görüntüdür Peyğəmbərimizin, imamlarımızın əməlləri. Amma o görüntü tam o fəzilətləri aça bilmir. İman gətirmək lazımdır. Qəlbdən iman tələb olunur. Məsələn, zərbətü Aliyin yevməl xəndəq əfzəl min ibadəti səqələyin. Əlinin xəndək döyüşündə bir zərbəsi insan və cinlərin qiyamət gününə qədər ibadətindən üstündür. Biz zərbəni görə bilirik, zərbə əməldir. Amma biz başa düşə bilmirik ki, niyə bir zərbə? Bu, axı, böyük bir sözdür. Bütün insanlar, bunun içində bütün fəzilətli insanlar, övliyalar, ariflər, bütün nə qədər insan ibadət eləyəcəksə qiyamətə qədər hamısının ibadətindən bu bir zərbə üstündür. Bu fəziləti biz görə bilmirik. Biz buna inanmalıyıq, iman gətirməliyik. Bunu dərk eləmək olmur. Düzdür, hansısa təhlillər deyə bilərik ki, o zərbənin əhəmiyyəti nə idi. Amma bunu ancaq Allah xəbər verə bilər ki, bu bir zərbəni tərəzinin bir gözünə qoy. Bütün insanların ibadətini tərəzinin başqa gözünə qoy. Bu bir zərbə ondan ağır gəlir. Özdə bu mübaliğədir. Allahın sözüdür, Peyğəmbərin sözüdürsə, bu həqiqəti bəyan edir. Buna iman gətirmək lazımdır. Bunu dərk eləmək rahat deyil. Bunu Allah deməlidir, Peyğəmbəri bildirməlidir, biz də inanmalıyıq, iman gətirməliyik. Bunu iman gətirmək üçün isə təmizlənməliyik. Təmizlənməsə inanmayacaq. Bir çox çirkin sifətlərdən təmizlənməliyik. O sifətlərdən təmizlənməliyik ki, bəzən o sifətlərdən xəbərsizik. Biz özümüzü tanımırıq. Bizim içimizdə bir sıra xüsusiyyətlər var ki, bizə soruşsalar, deyərik, məndə bu yoxdur. İnanın belədir. İnsan belə bir varlıqdır. Biz özümüz bilmirik ki, bizim içimizdə tam şəkildə nələr var. O insan ki, məsələn, Allah dostunun, imamın fəzilətini qəbul eləmir, var da belə adamlar. Qəbul eləmir. Onun özünə desən ki, səndə paxıllıq var, deyəcək, harada odur paxıllıq? Məndə paxıllıq yoxdur. Məndə o xüsusiyyət yoxdur. Axı, asan deyil adam öz dərdini bilsin. Asan deyil adam öz xəstəliyini bilsin. İnsan öz xəstəliyini dərk eləyə bilmir. Bunları necə üzə çıxartmaq olar? İnsanın ən gizlində dəfn elədiyi, örtbastır elədiyi çirkinliyi övliyaların fəziləti üzə çıxarır. Övliyaların fəzilətinə iman gətirmək məqamında o içərdə örtbastır elədiyi xəstəliyi başlayır özünü göstərməyə. Amma adam rahat bilmir. Çünki məntiq düzəldir. Xəstəlik bir dənə nəzəriyyə qoyur ortaya. Şeytan ki, deyirdi, mən Adəmə səcdə eləmirəm. Ondan müsahibə alsaydıq şeytandan, deyərdi ki, məndə təkəbbür yoxdur. Pardodur məndə təkəbbür. Çünki özünə görə məntiq qoymuşdu ortaya ki, o torpaqdan yaranıb mən oddan, mən üstünəm. O deyirdi, mən məntiqli danışıram axı. Biz hərdən məntiqimizin arxasında nə gizlənib onu müəyyən eləməliyik. Bizim məntiqimizi hərdən və bir çox hallarda bizim xəstəliklərimiz istehsal eləyir. Bizim xəstəliklərimiz məntiqimizin arxasında çox zaman gizlənir. Biz hiss eləmirik, deyir, axı mən ağıllı danışıram, bax, filan, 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 filan. Amma insan getdiyicə dərinə görsən ki, bütün bu məntiqi düzəldən içərdə olan bir xəstəlikdir. O özünü rahat xəbər vermir. Şeytan öz məntiqinə əsir olmuşdu. Deyirdi ki, mən ondan üstünəm axı. O demirdi bu təkəbbürdür. Deyirdi, gəlin ölçək, biçək, hesablayaq. Mən reallığı deyirəm ki, mən ondan üstünəm. Amma Allah nə deyir? Allah onun məntiqini açıb ağartmır orada ki, insan bu cəhətdən üstündür, sən bu cəhətdən. Onu açıb ağartmır. Deyir, əba və stəkbərə. Get dərdi, utab. Bu məntiqi nə yaradıb? O, sən şeytan təkəbbür elədi və kənə minəl kafirin və oldu kafirlərdən. Kafirlərdən oldu. Hər bir sözə məntiqli cavab vermir Quran. Hərçənd ki, nəzəriyyə yaratsaydı Allah, bəyan eləsəydi ki, niyə Adəm şeytandan üstündür, onu təbii ki, gözəl bacarardı. Dəlillər gəl. Amma deyir ki, yox, sən dəlilvün, məntiqün əsiri olmasan, sənə lap 100 dənə dəlil gətirsən də onsuz da qəbul eləməyəcəksən axı. Bu sənin içində olan təkəbbürdür, xəstəlikdir.
Sən təkəbbürün nəticəsində bu dəlilləri yaratmışsan. Təkəbbür, həsəd, xəstəliklər məntiq istehsal eləyir. Və insan əsir olur məntiqinə. İnsan özü də bilmir ki, bu məntiqi düzəldən daxili xəstəlikləridir. Harda yoxlaya bilərik xəstəliklərimizi? Ələl-əsəlamın fəzilətlərinə iman gətirməkdə. Peyğəmbər buyurur Həzrət Əliyə ki, sən olmasaydın, məndən sonra möminlər tanınmazdı. Görün, nə gözəl sözdür bu. Hamı qarışıb bir-birinə məcid doludur namaz qılanla, həccə gedənlə, harda bəlli olsun, buyurur ki, sən olmasaydın, məndən sonra bilinməzdi mömin kimdir, xəstə kimdir, sağlam kimdir. Özünüzü vadar eləyin fəzilətlərə inanmağa. Xurafatlara yox. Bəzən ələl-əsəlama elə xurafatlar aid edirlər ki, onlar olmayıb tarixdə. O xurafatı ayırt eləmək olar fəzilətdən. Xurafat mövzusunu qoyuram qurağa, yəni olmayan şeyləri bağlayırlar, şirdirlər, o heç. Amma olan fəzilətlər ki, var, onlara inanmağa özünüzü məcbur eləyin, özünüzü vadar eləyin. Ki dərdlərinizə dərman eləyə bilərsiniz. Ələl-əsəlamın fəzilətlərinə inanmaq təvazökarlıq yaradır və təkəbbürü sındırır, gizli təkəbbürü qırır. Bu, insanı hazırlayır, ruhu hazırlayır Allaha xalis ibadət eləməyə. Əlinin fəzilətlərindən birinə də işarə edeyim. Həzrət Ələl-əsəlam deyib, bütün onları sevənləri ad-ba-ad tanıyır. Ad-ba-ad. Peyğəmbər buyurur ki, Ənə və Əliyyün əbəva hazihil ümmə. Mən və Əli bu ümmətin atalarıyıq. Ata necə övladından nicaran olar? Onlar da övladlarından nicarandır deyə Allah onlara bizim hər tərəfimizi tanıttırır ki, xəbərləri olsun bizim aqibətimizdən. Adamlar var, inana bilmir. Deyib, bir ağıl beynə nə qədər ad sığışar. Qiyamətə qədər hamını tanıyır, ad-ba ad. Necə ola bilər? Bir ağla, bir beynə bu nə qədər, necə sığışa bilər? Başa salırsan ki, bu beyin məsələsi deyil, bu adi ruh deyil. Bu çox böyük bir ruhdur, Əlinin ruhu. Bütün bəşəriyyət o ruha sığışır. Bütün bəşəriyyət, Peyğəmbərin ruhu ondan da əzəmətdir. O ruha iman gətirmək lazımdır, inanmaq lazımdır. İnansan nə qədər xoş olar ki, sənin dərdi bölüşən, sənin dərdin dərdini çəkən, sənə dəyər verən, sənə məhəbbət göstərən imam var başının üstündə. Ondan xahiş eləsən, o Allahdan istəyəcək sənin hazətlərin yerinə yetsin. O saat ilə ölülər eşitmir axı. Harada dedilər, kim deyir, bir dənə Quranda ayə var ki, ölülər eşitmir. Onu da ki, təfsirçilərin kitablarına baxın, deyir ki, yəni ruhunu öldürmüş adamlara sən söz eşitdirə bilməzsən, möhürlənmiş adamlar nəzərdə tutulur. Kifayət qədər dəlillər var. Mən o bəhslərə daxil olmaq istəmirəm. Bəzilərə deyir ki, Allah məyər eşitmir, burada vasitəyə nə ehtiyac var? Sən deyirsən ki, Peyğəmbərə denən, Əliyə denən dərdi, o da desin Allaha, deyirəm, mən birbaşa Allaha deyirəm də. Bəs niyə bunu ortada vasitə qərar verir? Əvvəla ona görə ki, sənin özün kimi bir insandır. Sənlə onun arasında ortaq bir cəhət var, insan. İnsanla dərdləşmək biraz rahatdır, çünki bilirsən, insandır. Allah sənin üçün çox alidir, çox uca zirvədir. Sən bilirsən ki, onunla oturub danışırsan, o da sənin kimi insandır, bu bir. İkincisi də insana dərdi deyəsən ki, o desin Allaha, burada bir təvazökarlıq var. Təvazökarlıq var. Allahın xoşu gəlir ki, bizi göndərsin bəzi qapılara, görüm gedəcəksiniz yoxsa yox. Gəlirsən qapısına, deyir, ged onun qapısına. Orada yoxlayır ki, sən nə qədər sağlam adamsan. Orada desin ki, o da mənim kimi insandır, şeytanın vəziyyətinə düşürsən. O da mənim kimi adamdır, kimdir ki o? O həmən sözdür ki, şeytan deyirdi o sözü. Ona görə Allah özü eşitdiyi halda deyir, get ona denən gəlsin mənə desin. Ona deyən vaxtda da Allah görür, eşidir. Amma səni yoxlayır, sənin xəstəliklərini üzə çıxardır.
ortada bu vasitəni qoymaqla. Bu vasitədə çox böyük fəlsəfə gizlənir. Çox böyük, hələ dediyimdən də artıq. Və bunun insan həyatına mənəvi təsiri var. İnsan bilir ki, başının üstündə sahibi var. Dərdini ona deyə bilir. Sözünü ona deyə bilir. Onda arxain olur. Elə bir adamlardır ki, bunların qapısına getsən, əliboş qaytarmırlar. Allahdan alırlar sənin hacəti. Buna inanmaq, iman gətirmək lazımdır. Döyüşür Əzrət Əli. Düşmən əlində qılınc ona qarşı vuruşur. Birdən düşmənin qılıncı düşür əlindən. Vurur zərbəni qılınca Həzrət Əli. Qılınc düşür yerə, bu qalır qılıncsız. Deyir, ya Əli, qılıncımı ver mənə. Götürür, verir. Götürür, verir. Deyir, bəs hələ mən görməmişəm ki, döyüşdə bir adam rəqibinin, düşməninin silahını salsın, sonra versin. Deyir, mən öyrəşməmişəm ki, bir adam mənə əl atsın, onun əlini əli boş qaytarım. Mən öyrəşməmişəm. Mən belə xüsusiyyət mənə yaddı. Belə bir adamın sənin imamın olduğuna inanasan, onda hansı ümidlə gedərsən? Düşmənə belə eləyən, onu sevənə gör necə davranar? Onda nə qədər ləzzət alırıq həyatdan? Nə qədər ləzzətlərdən məhrum oluruq bu şeylərə inanmamaqla? Dildə deyirik, inana bilmirik, iman gətirə bilmirik. Əgər biz bilsək, bizi sevən böyüklərimiz var, başqalarının sevgisinə ehtiyacımız olmaz. Biz nə qədər günahlara düşürük, onun bunun sevgisini diləndiyimizə görə. Filan adam, hörmətli adam idi, mənə baxdı, güldü, təbəl. Yerə göyə sığmırıq. Çünki hiss eləmirik ki, ondan böyükləri bizi sevir. Kainatın ağalarıdır. Onlar üçün biz mühüm adamlarıq. Onlar üçün dəyərli adamlarıq. Peyğəmbər buyurur, hər kim bu sözə inanmasa kafirdir. Aliyyun xeyrul bəşər. Ali bəşəriyyətin ən üstünüdür Peyğəmbərdən sonra. Kim buna inanmasa... Küfürdür bu, çünki xəstəlik var içində. Nəsə mani olur inanmağa. Mən görmüşəm, bəzi insanlar elə xəstədir ki, siz də görmüşsünüz, mən deyirəm, yəni biz hamız bir yerdə yaşayırıq da görmüşük. Heç kəsi yanında tərifləmə, qəzəblənir, narahat olur. Bu nə xəstəlikdir? O gün biri yazıb bir yerdə mən baxıram, başda İmam Zaman ağa olmaqla hamının mövlud münasibətindən təbrik edirəm. O bir də o saat irad bildirir. Başda Allah olmalıdır. Harada eşitmişsiniz ki, Allahı təbrik eləsinlər? Sizinə, ay Allah, sənə təbrik eləyirik. Eşitmişsiniz belə söz? Bu xəstə adamdır. Bu xəstə adamdır. Tohid, özünün xəstəliyini tohid şuarı arxasında gizlədir. Bunun yanında kimisə tərifləmə, bu narahat olur. O saat bütləşdirirsiniz, şişirdirirsiniz. Bu başa düşmür ki, adamı təbrik edirlər. Bir məclisdə oturub 100 nəfər, onun da bir axsaqqalı var. Deyirsən ki, başda filan kəs olmaqla hamını təbrik edirəm. Bunu başda Allah olmağa nə aidiyyəti var? Deyə bilmir ki, mən xəstəyəm, belə-belə sözlər düzəldir. Başda Allah olmalıdır. Güya ki, cəmaat bilmirdi. Görünəsə bir təzə bir şey kəşf eləyib. Və buna da inanır bəzi insanlar. Bu sözlərə əsir olur, gedir baş kəsir. Və başa düşürsünüz, bu əslində o baş kəsmək xəstəliyi bu cəmiyyətə olan kinin təzahürüdür. O həmən kindir ki, bir yerdə baş kəsmək şəklində təzahür eləyir. Bir yerdə fəziləti inkar eləmək şəklində. O ki, deyir, tohid, tohid. Bax, həmin o baş kəsmək xislətidir ona tohid sözünü dedizdirən. Bu, eyni xislətdir. Baş kəsməyi də elə həmin o xəstəlikdən qaynaqlanır, tohiddən danışdığı mühazirələr də. İkisi də bir şeyin iki üzüdür, xəstəliyin göstəricisidir. Xəstəliyi ələləssalamdan İbn Abbas deyir ki, biz müminin münafiqdən əlinin vasitəsi ilə ayırırdıq Peyğəmbərdən sonra. Baxırdıq bunun əliyə münasibəti necədir, bilirdik bu mömindir ya mömin deyil. Zahiri nə olur olsun. Kumeyl gəlir Həzrət Əl-Əl-Əsəlama deyir ki, mənə dua öyrədin. Elə bir dua var sizin yanınızda ki, çox fəzilətlidir. Deyir gedək, duanı öyrətməmişdən əvvəl, həmin o dua ki, Kumeyl duası oxuyuruq, əla bir söz deyir, bütün sözləri əladır. Bu çox gözəl bir sözlərindən biridir Əl-Əl-Əsəlamın. Deyir ki, Kumeyl, biz əhl-i beytə vacibdir ki, sən nə istəyirsən biz onu verək. Niyə görə? Çünki sən bizə tez-tez gedi-gəl eləyirsən.
Yəni sən ki bizə dəyər verirsən, bizim qapımıza gəlirsən, bizə vacib oldu. Sənin ürəyindən nə keçsə biz onu eləyək. Biz inanmışıq ki belə imamımız var, inanmamışıq. İnanmırıq deyə işlərimiz düzəlmir. Əvvəl gərək inanaq, sonra təvəssül eləyək ki hacətlərimizi versinlər. Allahdan alsınlar yəni. Versinlər deyən kimi deyəcəklər şirk elədi. Yəni Allahdan alsınlar, bizə versinlər hacətlərimiz. Bunu bir dəfə yox, bir dəfə deyək də hamı bilsin. Hər dəfə təkrar eləməyə ehtiyac olmasın. Tez-tez qapısına ged. İndiki Həzrət Əlini bioloji baxımdan görmürük, aramızda deyil. Amma bizim yanımızdadır. Çox yaxındadır. İndi necə gedə bilərik? Quran açıb oxuyub ona hədiyə eləməklə, namaz qılıb ona hədiyə eləməklə. Namaz Allaha qılınır, savabı imama verilə bilər. Quran Allah üçün oxunur, savabı imama hədiyə oluna bilər. Get-gəl eləyərsən, sonra da deyər ki, mənə vacibdir sənin istədiyi yerinə yetirim. Bilirsiniz, niyə böyüklərlə oturub duran yavaş-yavaş böyüyür özü? Ümumiyyətlə, insan oturub durduğu adamdan, mühitdən təsir ala bilir. Uşaqlarda daha çox aydın bilinir. Uşaqlar şəffafdır, biz gizlədirik o təsirləri. Uşaq bir üzə verir, bir dənə filmə baxır, film qutaran kimi başlayır onları təqlid eləməyə. Bu onun qəhrəmanını. Əslində, böyük də həmin vəziyyətdədir. Sadəcə, böyük durub inməz, avtomat alıb əlinə evdə oynamayacaq ki, onu gizlədirsin də. Amma o təqlidçilik onun da ruhunda var. Ona görə Quran deyir, kunu məs-sadiqin, sadiqlərlə oturun durun, sadiqlərlə bir yerdə olun. Onlarla oturun ki, onlar kimi olasınız, onların nuru da sizə təsir qoysun. Əlinin fəzilətlərinə inanaq, o zaman onun barəsində danışmaq ibadətdir. Onsuz da cümə günüdür biz burada ibadət edirik, danışmaqla da, eşitməklə də. Bizim hər dəqiqəmiz ibadətdə keçirindi. Amma bir qədər də bu məclisin dəyərini artıran, budur ki, biz Əli əleyhissalamla danışırıq. Çünki Peyğəmbər buyurub ki, zikru əliyin ibadə. Əli haqda danışmaq, əlini yad eləmək ibadətdir. Ondan danışırsan, özün də böyüyürsən. Çətinliklər asanlaşır sənin üçün. İmanın şöbələrindən biri diyatda saxlayın. Əlinin fəzilətlərinə inanmaq, bütün övliyaların fəzilətlərinə inanmaq. Çünki Əli Allahın ayəsidir. Ayətullahül uzma, yəni Allahın ən böyük ayələrindən biri Əli əleyhissalamdır. Ziyarətnaməsində var. Ayətullahül uzma bu mənadadır. Ki Allahın böyük ayəsi. Ondan üstün adam yoxdur Peyğəmbərdən sonra. Peyğəmbərin yanında ən üstün adamdır. Amma Peyğəmbər bütün bəşəriyyətin üstünüdür. Peyğəmbər hamıdan üstündür. Heç kəsindən müqayisə olunmaz. O əl-əl-əsəlama deyir ki, bir nəfsi əntə, canım sənə qurban olsun. Peyğəmbər əl-əl-əsəlamdan üstündür. Amma canım sənə fəda olsun deyir. Canım sənə qurban olsun deyir. Əl-əl-əsəlam elə bir şəxsdir ki, Quranda onun adı Peyğəmbərin özü kimi çəkilir. Ənfusənə və ənfusəkum. Özünüz gəlin, özümüzü gətirək, necə deyim? O mübahilə ayəsində də danışmaq istəmirəm, vaxt uzalmayayım. Oğlanlarınızı, qadınlarınızı və özünüz gəlin, özümüzü gətirək. Baxdılar, kim gəlir? Peyğəmbərlə əl-əl-əsəlam. Yəni, mənim kimidir, özümdür, nəfsimdir, canımdır. O qədər fəzilətli insandır ki, xanım Fatimə-i Zəhra onun yolunda fəda olur. Deyir ki, ruhi ili ruhi kəl fida və nəfsi ili nəfsi kəl viqa. Canım canı var, ruhum ruhuva fəda olsun. O kəsdir ki, İmam Hüseyn Kərbəlası ona fədakarlıq aktıdır. Deyir ki, atasına qarşı olan kin səbəbindən onu öldürdülər. Əl-əleyhissalam olan kinini onun üstündə tökürdülər. Kərbəlada. Bəzilərinə çətin gəlir bu fəzilətlərə inanmaq. O yeganə adamdır ki, Kəbədə doğulub və məsciddə dünyadan köçüb. Bunu ağzı açıb deyən kimi elə şey olar, Kəbənin divarı yarılsın. Elə bil, bu materialistdir, məsələn. Elə bilsən ki, başqa 50 dənə şeyə inanır. Gəlib bir övliyanın fəzilətinə çatanda, onda da elə şey olar, Musanın əsası əcdahı oldu. Elə şey olaraq qalsa, çox şeyə sən inanırsan ki, heç bir məntiqə sığmır. Nə oldu burada ilişdün? Bu möcüzədir, bunun adı üstündədir. Bu təbii qayda ilə olmur. Kəbənin divarı yarılır, ana daxil olur Məscidül Həramda, bu övladı dünyaya gətirir. Bunun doğuşu möcüzədir.
Bu məsciddə doğulur və məsciddə şəhid olur. Yeganə adamdır. Məsciddə doğulub, məsciddə şəhid olub. Dünyaya gələn kimi də deyirlər Peyğəmbərin qucağında beşiyində neçə nəfər danışıb, bir də Həzrət Əlidir. Baxıb Peyğəmbərə beşiyində danışıb, necə İsa əleyhissalam danışıb, Quranda qeyd olunur. Deyib, Əşhədu ənnəkə Rəsulullah, şəhadət verirəm, sən Allahın Peyğəmbərisən. Və bu ölümlə doğuş arasında necə yaşayıb? Doğuşla ölüm arasında. Kəbədə doğulub, Kufə məscidində şəhid olana qədər necə yaşayıb? Bir zərrə qürur var idi görəsən bu adamda, qürur sözün mənfi mənasında, qürur yaxşı şeydir, təkəbbür anlamında, təkəbbür sözünü isə Həzrət Əliyə yaraşdırmıram. Yəni bir zərrə qədər bu fəzilətli adam Kəbədə doğulur, doğulur, şəhadət verir ki, sən Allahın Peyğəmbəri, sən Peyğəmbərin qucağında böyüyür, Allah Quranda ayələr nazil eləyir, onu tərifləyir, qılıncı ilə Peyğəmbəri qoruyur, zərbətü əliyin yəvməl xəndəq. Bir zərbəsi insan və cinn ibadətindən üstündür, elmi ilə xidmət eləyir. Ənə mədinətül ilm və aliyyum babuha, mən elmin şəhəriyəm, əli onun qapısıdır. Bütün bunlar və bu demədiyimiz 100 gün lazımdır, günlər lazımdır ki, onun barəsində danışaq. Bütün bu fəzilətlərin sahibinə ölüm xəbərini verir Peyğəmbər. Deyir ki, ya Əli, sən Ramazan ayında qılıncla şəhid olacaq, öldürüləcəksən. Birinci sualı bu olur ki, mən müsəlman kimi öləcəm, mən imanla dünyadan köçəcəm. Bunu necə insan dərk eləyə bilər ki, bu nə fəzilətin sahibidir? Elə bil təzə namaz qılandı, buna deyirlər, sən filan vaxtda öləcəksən, deyir, görəsən, mən müsəlman kimi öləcəm. Bu fəzilətlərin sahibidir. Bu fəzilətlərin sahibi. Bu qədər təriflənib, bu qədər fəzilətlər ömrünün axırınacaq nigarandı ki, görəsən, mən müsəlman kimi öləcəm, imanla öləcəm. Yox, ona görə qılınc deyəndə biz başa düşmürük, onun sevinci nə idi? Fustu və Rəbbil Kəbə. And olsun Allaha qurtuldum, namaz üstü öldüm, deməli müsəlman kimi öldürüldüm. Bu, ağıl dərk eləmir ki, bu kimdir, nə fəzilətin sahibidir. Bunda zərrə qədər mən yoxdur, məni tam məhv eləyib Allahın huzurunda. Bu, o imtihandır ki, peyğəmbərlərin bəzi məqamlarda ilişiblər. Davud dedi, mən gözəl qazıyam, Allah dedi ki, mən demə. Əyyub Peyğəmbər o qədər bəlalara dözdü, hər şeyini Allah əlindən aldı. Axırda başladılar dil yarası vurmağa ki, Əyyub nə qədər böyük günah sahibidir, görəsən buna bu qədər bəla verirlər. Bunu deyəndə, ilahi sən mənə xəstəlik verdin, mən səbr elədim. İlahi sən mənim övladlarımı aldın, səbr elədim. Var dövlətimi aldın, səbr elədim. Və indi də mənə belə tənə vururlar, söz atırlar. Allah saxladı sözünü, dedi, Əyyub, sən səbr elədin, ya mən kömək elədim, səbr elədin. Yəni, mən demə, Peyğəmbər nə deyir? Demə, mən səbr elədim, mən məni gör başının üstündə, mən kömək elədim ki, dözə bildim. Gör, bu kimdir ki, bunda bir zərrə mən yoxdur. O qədər tərifin qabağında deyir, ya Rəsulallah, mən müsəlman kimi öləcəm yoxsa yox. Bir halda ki, Kəbə divarı yarılıb, bu Kəbədə doğulub, sözümü yekunlaşdırıram. Qəlblər də bir növ Kəbədir. Qəlblər Kəbədir. Əl-qəlbu haramullah. Allah evinə hərəm deyirlər. Hədisdə var, möminin qəlbi, insan qəlbi Allahın hərəmidir. İnsan qəlbində də əlinin doğulması üçün gərək onun divarını yarasan. O möcüzə bugün də burada baş verə bilər ki, qəlbimizdə olan o təkəbbür divarı yarılsın və əli qəlbimizdə dünyaya gəlsin, doğulsun, qəlbimizi fəth eləsin. Qəlb Kəbəmizin divarında Allahın inayəti ilə əl-əleyhissalamın duası ilə yarıla bilər. Bu bayramda Allahdan bunu istəyək. Mən bir hadisə danışım, dastan deyəndə, yəni tarixi hadisədir, qısa və sözümü yekunlaşdıracam, keçmişdə danışmışam, eşitmişsiniz. Təlhə ilə Zübeyir Cəməl döyüşündə əl-əleyhissalamdan vuruşdular. Döyüşdən əvvəl bir qasid göndərirlər, qasid elçi yəni, elçi. Göndərirlər ki, get bizim filan sözlərimizi Əliyə çatdır. Deyilər, amma deyən sənə bir şey öyrədək. Sən getdiyin adam cadu bacarır, Həzrət Əli üçün deyirlər. Sehir cadu bacarır. Odur ki, cadu əleyhinə Quranda olan bu dualardan oxu. Başlayır, öyrədirlər ki, bu duaları. Getmək istəyəndə deyir, deyən, ayaq saxla.
Sən getsən, o sənə yemək təklif eləyəcək, yeməyindən yemə, ofsunlayar səni, suyundan içmə. Çalış ondan yaxın olma, çalış ki, qulağıma nəsə çıldamasın. Yenə getmək istəyir, deyən, çox da danışma çalış ondan. Deyir, yaxşı, arxayın olun, gedir. Gəlir Həzrət Əli Əleyhissəlamın müqabilində oturur. Həzrət Əli bir otağın başında bu gəlib ayaqda oturub. Yaxınlaşmağa qorxur. Ki, birdən təsirə salar məni. Dodağının altında nəsə pıçıldır. Əli Əleyhissəlamına baxır, təvəssüm eləyir, gülümsünür. Başa düşür ki, onunla oxuyur. Deyir ki, yaxın otur. Harada görünüb ki, otağın başında bir də ayağında otur. Gör, yaxın otur, görək, nəyə gəlmirsən, nə deyirsən. Deyir, öyle yer genişdir, belə çobud danışır. Elə bura yaxşıdır mənim üçün. Söz gətirmişəm, sözümü deməyə gəlmişəm, çıxıb gedirəm. Deyir, qəmbər öz xidmətçisinə deyir Həzrət Əli, get buna qonağımızdır, yemək, sudan, sudan gətir. Deyir, ehtiyac yoxdur. Nə yeməyə ehtiyacım var, nə suyu var. İstəyirsən xəlvətdə danışaq, bəlkə gizli sözün olar. Deyir, yox, mənim gizli sözüm yox deyil, aşkar deyəcəm. Oturub, Əl-Əleyhissəlam baxır, deyir, səni and verirəm o Allaha ki, sənə özündən daha yaxındır və səninlə qəlbin arasındadır. Deyir, görüm, Zübeyir sənə öyrədib ki, məni görəndə sehir əleyhinə ayələr oxuyasan Qurandan, cadı əleyhinə, deyir, hə. Deyir, oxu görüm o ayələrdən birini, oxuyur, səhvlərini düzəldir, deyir, bunu səhv oxudun, burasını düzəld, yoxsa təsir eləməyəcək bu. Oxuyur, deyir, 70 dəfə təkrar elə. Azdır, bir dəfə azdır. Bu, onu, deyir, zikr eləyir. Deyir, əgər yalan desəydin, Əl-Əleyhissəlam, deməsəydin ki, onlar sənə öyrədi, bilməm, nə üçün bu sözü deyir. Allah sən elə burdaca həlak eləyərdi. Bəlkə də onun içində olan fəzilətə işarə eləyir, bilmirəm. Ondan sonra deyir ki, uzun hədisli danışmıram. Sözlərini eşidir, deyib ki, mənim sözlərimi də onlara çatdır. Bu elçid də gəlib. Deyir, onlara belədir, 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 dur get. Dur get deyəndə, bu deyir, yox, mən getmək istəmirəm. Deyir, yox, elçisən get. Deyir, bir şərtlə gedərəm. Bir şərtlə gedərəm onların yanına ki, and olsun Allaha, deyir, getməyəcəm. Dua elə gözümün qabağında ki, Allah məni qaytarsın sənin yanına. Onda gedə bilərəm ancaq. Deyir, Əl-Əleyhissəlam, əlini qaldırır duaya ki, ilahi, bu dostumu mənə qayıtar, geri qayıtar, gəlsin. Gedir sözünü çatdırır olaraq, qayıdır gəlir Əl-Əleyhissəlamın yanına, qalır orada cəməl döyüşündə şəhid olur Həzrət Əlinin yanında. Yəni, insanın içində bir zərrə nur olarsa, özü müqavimət göstərsə də Allah övliyasına bağlanacaq, onun qəlbinə təsir qoyacaq. Özü müqavimət göstərir ki, bu mənə təsir eləməsin. Dua oxuyur, nə? Dua oxuduqca başa düşmür ki, qəlbi dayı da səfa tapır, təmizliyi tapır və dayı da sevir onu. Ona görə də 70 dəfə oxuyur. Bax, insanı tanıyır. Sən bu duanı oxumağın ancaq xeyir vədir. Surələrin nuraniyyəti ilə məni daha da tanıyacaqsan. Orada müqavimət göstərir, göstərir, amma təsirlənir və əlinin yolunda şəhid olur. Biz ki, şükür Allaha müqavimət göstərmirik burada. Ki, Əli bizə, biz yalvarırıq ki, onun məhəbbəti bizi dəyişsin. Ona görə də ümid edirəm ki, bu bayram günündə Allah bizi Əlinin məhəbbəti vasitəsilə hidayət eləyər inşallah. Əudu billahi minəş şeytanir racim, bismillahirrahmanirrahim, inna ətaynəkəl kəvthar, fəsallili rabbikə vənxar, inna şənəkə vəl əbtər, sadəqəllahu aliyyul azim.